Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi, Prezidentin sərəncamı ilə Xanlar Ağalarov Dənizkənarı Bulvar İdarəsi İdarə Heyətinə sədr təyin edilib. Ölkə Azın məlumatına görə Xanlar Ağayev bundan əvvəl Mədəniyyət Nazirliyi aparat rəhbəri vəzifəsində çalışıb. O, uzun illər Azərbaycanın mədəniyyət və incəsənət sahəsində fəaliyyət göstərib. Xanlar Ağalarov 2013-cü ildə Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasını bitirib. 2015-2016-cı illərdə London İqtisadiyyat və Siyasi Elmlər Məktəbində magistr dərəcəsi alıb. Eyni zamanda o, Cambridge Universitetində Dövlət Siyasəti üzrə magistr təhsili alıb. O, daha əvvəl Prezident Administrasiyasının Strateji Araşdırmalar və Planlaşdırma Şöbəsində Qeyri-Hökumət Təşkilatları ilə İş və Kommunikasiya Şöbəsində müxtəlif vəzifədə çalışıb. Bugün isə Prezident İlqar Mustafayevi Dənizkənarı Bulvar İdarəsi İdarə Heyətinin sədri vəzifəsindən azad edərək onun əvəzinə Xanlar Ağalarovu təyin edib.